Bu ay insana həm nuraniyyət verir, həm rəhmətin verir. Hədisdə var, kim həftənin 4-cü günü, 5-ci günü və 6-cı günü oruç tutarsa, Allah-u Teala həmən insana 900 ilin savabını verər, 900 ilin ibadətinin savabını verər. Allah bu cür nə davranır bəndələri ilə? Bugünün dualarından biri budur. Ənə cəlisun mən cələ səni. Kim məndən oturmaq istəyirsə Allah deyir, mən ona oturaram. Baxın, bəzi insanlar var, biz ona oturmaq istəyirsə günlərlə vaxt istəməliyik. Həmən insanın vaxt məhdudiyyətinə görə. Amma Allah deyir, buyur, məndən oturduğun an mən səndən oturaram. Məndən həm söhbət olmaq istəyirsənsə, məndən danışmaq istəyirsənsə, buyur. Mən sənə qulaq asıram və sənə eşidirəm. Nə sözün varsa buyur, danış, narahat olma. Bəli, bu ay rəhmət, nuraniyyət və bərəkət aydır. Bəli, gəlin çox çalışaqın, bu ayda həm çox dua edəyin.